O vaxt SSR dövrü idi, müstəqillik qazanmamışdı. Respublika Elmi Bərpa İdarəsi var idi. Orada şəbəkə üzrə sənətkarlar yetişdirilənirdi. Usta Əşrəb adlı bir ustamız olmuşdu. O 95-ci ildə rəhmədə gedib, 1995-ci ildə ustam. Yəni 8 il ustamla çiyin-çiyin işlədik. Artıq 31 ildir bu sənəti davam etdirirəm. Və mənim də tələbələrim var, artıq mənim kimi sərbəst işləyirlər. Yəni biz də gələcək nəsilə ötürürük ki, bu sənəti tarixən mədəni irsimiz itib batmasın. Bu əsərin 270 yaşı var. Şəkidə Otaq Əşiyi adlanan bir məkanda qədim Şəki evindən sökünük, dağınıq vəziyyətdə məni çağırdılar. Onu emalatxanaya gətirib, bərpa etməyə qərar verdim. Gördüyünüz bu əsərin şüşələri vaxtı ilə İtaliyanın Venesiya şəhərində istehsal olunub, əl işi olub. O vaxt Şəki xanı Hüseyin xan eşitdiyimizə görə bütün dünya ilə ticarət əlaqələri olub, o cümlədən İtaliya ilə ipək verib yerinə bu şüşələrdən gətirib oradan. Bizim sənətkarlar da belə gözəl sənət əsərləri yaradıb. Yəni, belə baxanda şəbəkənin ölkəmizdə 1000 illik tarixi var, lap qədimlərə gedir. Bu da elə qədim işlərdən biridir. Bu şəbəkəni bərpa edəndə bəzi taxta hissələr çürüyüb sıradan çıxmışdı. Amma şüşələr olduğu kimi durur. Bərpadan sonra 3 dəfə bunu xarici ölkələrdə sərgiləmişəm. İndi bu şəbəkənin şüşələrini Rusiyadan alırıq. Rusiyada Biryansk deyilən bir əyaləti var. Orada şüşəni hazırlayan zavod var. Yəni, Respublikada istehsalı yoxdur. Əsrlər boyu şəbəkə düz lövhə şəkilli işlənib. 2009-cu ildə kürə şəkilli şəbək işləmişəm. Dünyada bənzəri yoxdur bu işin. Bu əl işində də yapışqandan, mistimardan istifadə olunmayıb. Quraşdırılmadır belə. Bu kürə şəkilli şəbəkənin böyük ölçüdə olanı var. 38 ölkədən 400 sənətkar qatılan Beynəlxalq Festivalda birinci yerə layiq görülmüşdü. Birləşmiş Ərəb Əmirliklərində. Çox böyük marağa səbəb olmuşdur. Şəbəkə ustası həm də rəssam olmalıdır, zövqlü bir insan olmalıdır ki, rəhləri şəbəkədə düzgün təyin edəsin. Yəni, isti rəhlər var, soyuq rəhlər var. Bunları müvafiq düzəl bilməsən, şəbəkə çox da yaxşı baxılmaz. Şükür Allaha, bizim şəbəkələrimiz bir çox müsabiqələrdə birinci yer tutur. Bu, xalça şəbəkə əsəridir. Bu əsərin çox keçmişə gedir. 11 yaşı var, deyərdim. 12 yaşı, daha doğrusu. 2008-ci ildə bu əsəri Respublika Baxış müsabiqəsinə qoymuşdum Bakıda. Birinci yer tutmuşdu. Ondan sonra bu əsər uğurlar qazanmağa başladı. Bir neçə xarici ölkələrdə nümayiş etdirmişəm. Bu emalatxana turizmin proqramında var. Bura gələn turistlər şəbəkə haqqında məlumat alır və bu kiçik ölçülü suvenirləri alıb öz ölkələrinə aparırlar çox həvəslə. Çünki heç görmədikləri qeyri-adi bir şey sənət əsəri kimi elə hesab edirlər ki, bizim Xan Sarayından bir parça qoparıb aparıblar. Burada gələn qonaqlara bu kiçik suvenirləri bir növ təqdim edirəm. Belə ki, bu suvenirlər söküb turistlərə təqdim edirəm. Kim quraşdıra bilsə bu suveniri, o turistə hədiyyə verirəm. Turist isə quraşdıranməsə,
belə anlaşılmaz qalanda mən yenidən özüm quraşdırıb onlara göstərirəm ki, yəni peşəkar adam üçün çox da çətin işdir öyle. Mən 2002-2004 Şəkixan sarayını bərpa etmişəm. Orada elə şəbəkələr var ki, onu belə hissələri əllə tutmaq olmur. Maqqaşla, pinsetlə qoyulur həmən hissələr. Çox incədir. Həmən şəbəkədən bu kiçik ölçüyə quraşdırası olsaq, burada 150 dənə hissədən istifadə olunmalıdır ki, yəni buranı doldura bilsin. Həmən şəbəkənin 1 kvadrat metrinə 15 min detal hissə və rəhli şüşə gedir həmən incə şəbəkənin. Dünyanın heç bir yerində o qədər incə şəbəkə yoxdur. Yəni ancaq Azərbaycandadır və Şəkidə, Şəkixan sarayındadır.